İbn-i Qeyyim burada gətirir Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə buyurur ki və əmurukum ən təzkurallah. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki mən əmr edirəm ki sizə Allah Taala zikr edəsiniz. Əmr edirəm ki sizə Allah Taala zikr edəsiniz. Əl əbdu la yahrizu nəfsəhu minə şeytan illə bidikrillah. Qul şeytandan nəfsini Allah'ı zikr etməklə qoruyur. Qul özünü şeytandan necə yəni şeytandan qorumaq üçün bir dənə ən böyük yolu var. O da Allah Taala'nı zikr etməkdir. Və izə zəkərəllah in xanəsə əduvəllah. İnsan, qul Allah'ı zikr edəndə Allah'ın düşməni olan iblis alçalır. Yəni, artıq hədəfə çata bilmir. Yəni, istəmir ki, sən zikr edəsən. Və təsavara və qamə və o qədər alçalır ki, hətta pis günə qalır. Hətta dedi bilər ki, kəzzubəb, milçək kimi olur. Yəni, o qədər istəmir ki, sən zikr edəsən. Və buyurur ki, وَلَا رَيْبَ أَنَّ الْقَلْبَ يَسْدَعُ كَمَا يَسْدَعُ النُّحَاسِ Şək yoxdur ki, qəlb paslanır necə ki, dəmir paslanır. Qəlb paslanır həqiqətən, deyir İbn-i Qeyyim Rahimullah. Necə ki, mis, dəmir paslanır. Və buyurur ki, وَجَلَاُهُ بِذِكِرِ Və qəlbin pasını aparmaq üçün, yəni aparılması ancaq zikir nə olur? Ancaq zikirdən olur. Fə innəhu yəcluhu həttə yəd'uhu kəlmərətül beyda. Hətta o qədər təmizləyir ki, ağabbaq şüşə kimi olur qəlb. Ağabbaq şüşə kimi olur. Fə idə tərəqə sudiyə. Əgər zikir olmasa, qəflətlə olsa qəlb, yəni qəlbdə zikir olmasa, qəflət olsa artıq o qəlb paslanır, qardaşlar. Ona görə qəlbin paslanması üçün zikiri tərk etməyin bəs eləyir, Allah qorusun. Yəni kim ki zikir eləmir, artıq sənin qəlbin o deməkdir ki, paslaşıb. İxlasla.com saytı tərəfindən təqdim olundu.